Salam, hər vaxtınız xeyir olsun. Bugün sizlərə fərqli reseptlə bir yemək hazırlayacağam. Bunun üçün əvvəlcə bizə xoray duzu lazımdır. Biz onu tavanın içərisinə tökürük və qızdırırıq. İsti olan kimi kartofları təzə kartof olmalıdır. Yuyub tavamızın içərisinə düzürük. Qapağını örtürük, kartoflar orada bişməyə başlayır. Duzun istisi ilə həmin kartoflar sanki közdəki dadı verir. Və artıq bir üzü qızardıqdan sonra o biri üzünə fırladırıq kartofları və o biri üzünü də bişiririk. Artıq hər iki üzü qızardıqdan sonra demək hazırdır kartoflar. Qoyuruq qaba, üzərinə əridilmiş kərəyağı tökürük və süfrəyə veririk. Bişirən hər kəsə nuş olsun. Bu yeməyi bişirməyi hamınıza tövsiyə edirəm. Çox dadlıdır. İzlədiyiniz üçün təşəkkürlər.